Konqresdə çıxış edən kulinar bloger Fərhad Aşurbəyli təmsil etdiyi birlik və onun fəaliyyəti barədə tədbir iştirakçılarına ətraflı məlumat verib. Bildirib ki, konqresin əsas məqsədi təcrübə və fikir mübadiləsi aparılması üçün platforma yaratmaq, aşpaz və qida istehsalçılarını bir araya toplamaqdır. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin nümayəndəsi Fərid Əmirov ölkəmizdə bu sahənin daim diqqət mərkəzində olduğunu söyləyib. Mədəniyyət Nazirliyinin nümayəndəsi Elgün Əliyev qeyd edib ki, konqresin keçirilməsi Azərbaycanda mətbəx və kulinariya sahəsi ilə yanaşı, turizm və turistlərə yüksək səviyyədə xidmət sahələrinin inkişafına da təkan verəcək. Konqres çərçivəsində aşbazlara həsr olunan chefs.az saytının təqdimatı olub. Bildirilib ki, bu sayt vasitəsilə oxucular aşbazların reyestri, vakansiyalar bölməsi, xəbərlər və digər faydalı məlumatlara çıxış əldə edəcəklər. Həmçinin uşaq evləri və az təminatlı ailələrdə böyüyən gənclərə aşbazlıq sənətinin əsaslarını öyrənməyə köməklik edəcək ilk addım xeyriyyə layihəsinin təqdimatı olub. Həmçinin konqres çərçivəsində Azərbaycan aşbazlarının gildiyasının yaradılmasına qərar verilib. Daha sonra inkişaf planları və gələcək perspektivləri haqqında müzakirələr aparılıb.